Ayda, ulduzuram. Aa, bakayım işe belə olur. Video oyunları oynamağı çok hoşlayıram. Xüsusilə də bacarıqları inkişaf elətdirən oyunlardan. Oynadıqca öyrənirsən, inkişaf edirsən. Əslində analıq da belədir. Ana olmaq, uşaqla bağlı hər şey öyrənmək. Bax, bu analıq çantana uşaqla bağlı hər şey nə lazımsa qoymaq deməkdir. Məsələn, bu. Və ya bu. Bir də ki, bunlar. Bir də yadından çıxmışdır. Analıq çantasını final çaysız təsəvvür etmək olmaz. Çünki o öz ətri, dadı ilə analara güc, qüvvət verir. Yorğunluğu çıxardır. Anaların ikinci ən yaxın dostu isə bu ana kimidir. Bəli, bəli, mən yemək sifariş eləmək istəyirəm. Aha, amma bitki yağını da hazırlasın. Bir də ki, içində şəkər olmasın, ha. Aha, hə, bir də ki... Çalışın, təbii məhsullardan olsun. Yox, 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 o olmasın, o olmasın. Mən bir dəqiqə gözləyin, mən dəqiqləşdirib sizə zəng eləyəcəm, yaxşı? Təşəkkür edirəm. Bax, hər dəfə yemək sifariş eləyəndə belə olur. Bilmirəm, nə sifariş eləyim ki, hər faydalı olsun, həm də ki, sağlam olsun. Hər yerində yeməyinə inanmıram axı. Yemək mövzusunda təkcə aydaca inanmıram. O nə bişirirsə, sağlam, faydalı, həm də çox dadlı olur. Çox vaxt analar narahat olurlar ki, uşağım az yemək yiyir. Ona görə də istəyirlər ki, yemək arası əlavə olaraq atıştırmalıq bir şeylər hazırlasınlar. Bax, odur ki, bugün sizə uşaqlarınız üçün yemək arası bişirə biləcəyiniz çox fərqli və əlbəttə ki, dadlı bir resept təqdim edəcəm. Dadlı dürməyi hazırlamaq üçün bizə lazım olan ərzaqları sayıram. 100 qram krem pendir, 1 ədəd toyuq filesi, 1 ədəd ispanaq, 150 qram holland pendiri, yuxar. Toyuq filesini əvvəlcədən qaynatmışam, indi onu nazik-nazik didəcəm ki, uşaqlar rahatlıqla yesinlər. Toyuğu xırdaladım, bəzi hissələrini diddim, indi isə qabımızı əlavə edəcəm. Xırdalanmış toyuğun üzərinə holland pendirini rəndədən keçirəcəyik. Hansı ki, bilirsiniz, bu mənim ən sevdiyim prosesdir mətbəxtə. Bəzi analar bilirəm ki, çöldə uşağı yedirməyi xoşlamırlar. Hazır qidalar, paket qidaları əslində düzədirlər əlbəttə ki. Bu halda deyim ki, sizə bax, bu hazırlayacağım dürməyi düzəldərək yanınızda daşıya bilərsiniz. Bilirəm, biz analar elə yeməkləri sevirik. Yanımızda rahatlıqla daşıyaq, istənilən yerdə uşağın üstünü batırmadan rahatlıqla yedirə bilək. Odur ki, indi həmən o dürməyi hazırlamaqdayam. Rəndələdiyim pendiri də toyuqların üzərinə əlavə edirəm. Daha sonra isə ispanağı doğrayacağım. İndi isə vitaminli, faydalı, çox sevdiyimiz və uşaqlara sevdirmək istədiyimiz ispanaqları doğrayıram. Doğradığım ərzaqları yaxşı-yaxşı qarışdırıram və keçəcəm hazırlama mərhələsinə. Və yeməyi dadlı hala gətirəcək əsas ərzaqa keçirəm. Krem pendirimiz. Bilirəm ki, əksər uşaq nə yeməsələr də krem pendiri sevirlər, yeyirlər, yox, yemirlərsə, bax, belə dürməklərin içinə qataraq yedirə bilərsiniz. İndi isə keçirik bu yeməyin ən əyləncəli, ən maraqlı hissəsinə dürməkləri bir-bir bükmək lazımdır. İçərisini doldurmaq isə əlbəttə ki, seçim sizin. Az eləyə bilərsiniz, daha çox eləyə bilərsiniz. Ümumiyyətlə, bəzi uşaqlar yemək yemək prosesinə təmbəli eləyirlər. Özəlliklə, qaşıqla, çəngəllə yemək yemək onlar üçün niyəsə darıxdırıcı gəlir. Bax, həmən uşaqlar üçün belə əylənərək, oynayaraq, əllərində tutub yiyəcəkləri dürməklər həqiqətən diqqətlərini çəkir, maraqlarını çəkir. Mütləq sınayın, görək sizdə necə alınır.
İndi isə bükdüyüm dürməklərin üzünü bir balaca yağlayıb qoyacağam sobada. Nəfis qızarsınlar ki, uşaqlarımızın bir balaca da iştahı çəksin yemək üçün. Və dürməklərimiz gedir bişməyə. Hər ananın ən güclü silahı mətbəxtdə dadlı yeməklər olmalıdır. Onlardan biri də bax bu dadlı, şirin, ləzzətli dürməklərdir. Artıq hazırdır. Düzürəm qaba. Əminəm ki, uşaqlarım bağçadan gələn kimi iştahla, ləzzətlə yiyəcəklər. Çox nəfis qoxusu da var və dözə bilməyəcəm. Uşaqlar gəlməmiş birinin dadına özüm baxım, ola bilsin mənə saxlamadılar. Dadı mükəmməl, qoxusu mükəmməl. Hələ xırçıltısı. Mütləq bu reseti sınayım. Dürməklər o qədər dadlıdır ki, özümü saxlaya bilmədim. Sizinlə sağollaşmaq da yadımdan çıxdı. Yaxşısı budur, sağollaşaq. Uşaqlar gələnə kimi qalan içlikdən gedim yenidən bişirim. Sağ olun, görüşərik. Bax, bu da mənim ən böyük problemim. Boynumu əyərək gəlirəm. Belimi də ki, büküm otururam. Deyirlər ki, başa kitab qoyanda adam düz gəzə bilər, belini düz tuta bilər. Belə şeyləri özümdə diqqət eləmirəm deyə, qorxuram ki, Osmanlıda da diqqət etirə bilmərəm. Elə həsət aparıram ki, düz, şıx gəzən adamlara, hətta belə gəzən uşaqlar da var. Bəli, bəli, bugün bizim studiyamızın balaca qonağı şıx yerişi ilə onu valeh edən Azərbaycanın ən yaraşılı modeli seçilən Maqsud Rzayevdir. Salam, Meleykim. Mən elə bir ki, bir oğlan gözləyirdim burada. Adı Maqsuddur. Amma bura elə bir ki, Harry Potter gəlib. Siz Harry Pottersiz, yoxsa Maqsud? Maqsud. Aha. De görüm, sən bu paltarı niyə giyinmisən? Modelliyə gedəndə Harry Potter oxşuyurdum ona görə. Seçdilər səni? Hə. Birinci yerə çıxdın? Hə. O nə müsabiqə idi ki belə? Adı nə idi müsabiqənin? Miss Mr. Kids. Sən mənə de görün, Maqsud, bax, birinci dəfə o səhnəyə çıxanda, o podiuma çıxanda, o çox adamları görəndə orada. Orada sənə başqa iştirakçılar da var idi, düz demirəm? Var idi. Ay, sağ ol. Bax, sənə ora çıxanda nə istərsən yaşayırdın? Birinci gedəndə qorxurdum, sonra gördüm ki, heç nə qorxuluyum. Ay, sağ ol. Bəs o podiuma, o attım, o attım belə getdi, nə eva, belə necə, nə hisslər keçirirdin sən? Özümə inanırdım ona görə. Başa düşdü də, yəni özümə inanırdım. Sənə o ki, birinci yeri verdi münsiflər, düzdür. Ondan sonra nə hisslər keçirdin sən? Onda sevindim. İndi baxma da, sənə pərəstişkərlərin də olmalıdır da. Bir Harry Potter olaraq, bir Maqsud olaraq. Bax, kimlər gəlmişdi? Barış gəlmişdi mənim, hazırlıq yoldaşım. Bibim oğlugil gəlmişdi. Bildiyimə görə sən bu modellikdən də başqa şaxmatla da maraqlanırsan, gimnastikaya gedirsən. Hə, rəqsə də gedirəm. Hətta rəqsə gedirsən. Danış görüm, nəyi ən çox sevirsən? Orada ən çox rəqsi, hazırlığı, sonra gimnastikaya da gedirəm. Gimnastikaya da. Gimnastikaya çox sevirsən? Belə də. Bəs şaxmat necə sevirsən? Hə, çox sevir. Sənə bir dəvət olsa filmə, bir hansısa rola, razılaşarsan filmdə çəkilmək. İstəyirsən? Hə. Aktorluğa meylin var. Hə. De görüm ki, hansısa bir qruptasan da yəqin ki. Hə. Adı nədir qrupun? Asiman. Asiman rəqs qrupunda. Bəs çıxışlarımız olub böyük səhnələrdə. Hə. Harada? Heydər Əliyev. Haa,
Vay, 5 yaşında və Heydər Əliyev sarayında, yəni bu hər bir kəsin şansını düşmən bir şeydir, yəni onu deyim sizə. Bax, sən rəqsə gedirsən, şaxmatı bacarırsan, gimnastika ilə məşğulsan, modelsən, hətta belə aktorluğa meylin var? Var. Ay, sağ ol. Bəs sən mənə də görüm ki, bu peşələrdən hansını sahiblənmək istəyirsən? Diş həkimi. Sən diş həkimi olmaq istəyirsən? Hə. Sənə arzu edirəm ki, sənin o gözəl, balaca ürəyində olan arzuların kin olsun. Əsas odur ki, sağlam olasan, gözəl övlad olasan. Ananı, atanı sevindirəsən həmcə hər zaman. Yaxşı və məktəbə gedəndə mütləq şəkildə dərslərimi yaxşı oxuyasan. Çünki diş həkimi olmaq üçün gərək nəyi yaxşı bilməlisən? Məktəbi. Yəni ki, dərsləri. Bizim sənə hədiyəmiz var. Gəlsin hədiyəmiz. Bizim baş sponsorumuzdan final çaylar sənin üçün hədiyədir. Ailəvi şəkildə oturarsınız və ləzzətlə içərsiniz. Amma sən getməmişdən qabaq, mən istəyirəm ki, sən bir podiumda öz məharətini göstərəsən. Nə deyirsən? Hə. Harry Potter müəllim. Başladıq. Bu mənim kubaklarım, diplomlarımdır. Mən də istəyirəm ki, Osman böyüyəndə çoxlu nailiyyətlər qazansın, dünya görüşlü olsun, savadlı, zəkalı olsun. Əslində, bu tək mənim yox, bütün anaların istəyidir. Ona görə də təbii olaraq, bütün analar istəyir ki, uşaqlarını teatra aparsın, kinoya, gəzməyə, mədəniyyət evlərinə məsələn, müxtəlif kurslara, əyləncə mərkəzlərinə. Əslində, seçim çoxdur. Amma əsas məsələ daha yaxşısını seçməkdir. Fikirləşib, özünüzü çox yormağa dəyməz. Uşaqlarınızı inkişaf etdirəcək ən yaxşı məkanları Aysel ilə barış bilir. Deyirlər ki, teatr sehirli bir aləmdir. Xüsusilə də kukla teatrı və uşaqlar əgər teatr izləyərlərsə, onların zehni bacarıqları, motor qabiliyyətləri güclü inkişaf edər. Mən də istəyirəm ki, barış elə yerlərə gəlsin ki, həm əylənsin, həmçinin də onun zehni inkişafı üçün faydalı olsun. Və beləliklə biz barışla gəldik, çıxdıq kukla teatrına. Barış dostlarını salamlasın və gedək görək kuklalar necə hazırlanır, tamaşanın hazırlama prosesi necədir. Barış, dostlarını salamlayırsan. Salam dostlarım. Gedək. Gedək. Abdulla Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının əsasını 1931-ci ildə Molla Ağa Bəbirli qoymuşdu. Teatrın ilk tamaşası 1932-ci ildə göstərilmişdi. 1964-cü il, aprel ayının 15-də teatra dövlət statusu verilib. Teatrda əsası xalq oyunları, dastanları, nağılları, dünya klassikləri və müasir dramaturgiyamızın üzərində köklənmiş müasir tamaşalar hazırlanır. Hara gəldik biz? Maraqlıdır. Salam. Mama. Ay, can. Mən burada oynayam, bu cırtdandır. Cırtdandır? Görəsən, yuxarıda hansı kukolar var, Barış? Gedək baxaq. Barış səbirsizliklə gözləyir ki, görəsən yuxarıda nələr var, nələr yox. Getdik. Mama,
Salam. Burada kuklalar saxlanır. Kukluların saxlandığı otağa gəlmişik. Kuklaların yatdığı otağı. Biz bura belə deyirik. Hətta kuklalarla bağlı bizə məlumatı bugün Kukla Teatrının baş rəssamı İqbal Əliyev verəcək. İqbal mənim, xoş gördük. Necəsiniz? Xoş gördük. Əla. Burada necə olmaq olar? Məncə də bura çox belə maraqlı, sehirli bir otaqdır. Mənə çox maraqlıdır. Burada ən qocaman kukla hansıdır? Göyçək Fatmanın kuklasıdır. Taxına bilərəm. Biz necə var bu kuklanı ilə saxlamışıq? Çünki fikrimiz var burada kuklalarla bağlı muzey yaratmaq üçün. Bu da Göyçək Fatmanın bacısıdır. Ögey bacısı. Aa, ögey bacısı. Ögey bacısıdır. Bu kuklalar dövründə necə düzəlibsə, o formada da saxlanılıb. Kukla teatrında kukla janrının bütün növləri var. Mən həmişə deyirəm, kukla teatrının aktör olmaq digər teatrlardan, istər aktör olmaq, istər rəssam olmaq digər teatrlardan çox çətindir. Başqa teatrlarda belədir ki, aktör mətni öyrənir, piyesi öyrənir, özünü təqdim eləyir. Aha. Amma burada isə aktör həm özünü təqdim eləməlidir, həm də özündəki istər danışıq, səs tembiri, istər o plastikanı kuklaya çevirməlidir. Hal-hazırda bizim bir tamaşa hazırlanır. Mənə maraqlı deyim, Barışanı bəs. Barış öz dünyasını tapıb burada kuklaların Barış. Arasında. Barış! Barış, doyunca baxdıq məncə kuklalara. Bunun iki dən qulağı, bunun dörd dən qulağı var. Ver mənə kuklanı. Afərin oğlum, bunun 38 yaşı var. Yazıqdır, biraz istirahat eləsin. Biz də gedək indi, kuklalar necə hazırlanır onu görməyə. Gedək sizə, həm maraqlı yerdir oran. Aha, getdik. Gözlə, gözlə bizi. Biz hal-hazırda, deməli, kuklaların hazırlandığı otaqdayıq. Yaxın zamanlarda tamaşa olacaqdı. Mən istəyərdim ki, həm tamaşa ilə bağlı, həm kukların necə hazırlanır o proseslə bağlı, deməli, Kukla Teatrının quruluşçu rəssamı Əfşar xanımın yanına yaxınlaşın. Mən istəyərdim ki, yeni tamaşa ilə bağlı həm bizə məlumat verəsiniz, həm də kukların necə hazırlandığı prosesini izah edəsiniz bizə. Quruluşçu rejissoru Səidə xanım Haqqıcılı olan Ağca və Yeddi Cırtdan tamaşasını hazırlayırıq. Bu da eskizlərimizdir bizim. Tamaşa, deməli, eskizlər sexə girəndən sonra başlayır. Amma quruluşçu rəssam üçün tamaşa daha əvvəl başlayır. Piyes verilir rəssama. Orada qəhrəmanların hərəsinin öz xarakteri var. Və bu xarakterlər barədə rejissorla danışırıq. Ətraflı nə xarakterdə olacaq hansı qəhrəman. Və ona uyğun eskizlər hazırlanır. Eskiz hazırlanandan sonra ilk işə heykəltaraş başlayır. Heykəltaraş kuklaların ancaq sifət hissəsini düzəldir. Aha. Sonra o heykəllərdən qəlib çıxarılır. O qəlibdən bu üz papier-maşədir. Qat-qat kağızı kleylə üst-üstə yapışdıra-yapışdıra, neçə qat burada kağız var. Üst-üstə yapışdıra-yapışdıra. Kağızdan hazırlanır. Və belə kuklalar ərsəyə gəlir. Mama. Ay can, ay Barış, lap qorxdum. Biz kukluların necə hazırlandığını gördük. Çox sağ olun, təşəkkürlər ətraflı məlumat üçün. İndi də gedək görək məşq prosesi necə keçir. Barış. Barış artıq getdi. Hal-hazırda məşq prosesi gedir və bizə çox maraqlıdır ki, görəsən burada necə məşq edirlər, gedək. Kuklalar müxtəlif materiallardan hazırlanır. Ən məşhur kuklalar əlcək kuklaları, barmaq kuklaları, ağacdan hazırlanmış kuklalardır. Kuklaların bədəni, başı və bəzi hallarda ağzını və gözlərini hərəkətə gətirmək və ya idarə etmək üçün çubuqlar və ya iplər kimi cihazlardan istifadə olunur. Ən böyük kuklanın ölçüsü 5 metr, ən kiçik kuklanın ölçüsü isə 15 santimetrdir. Təbiəti, heyvanları sevən gözəl qəlbli bir qız. Önə gəl. Mən sizə zalamam. İndi məşq zamandır və mən istəməzdim bu məşqi bölüm, amma bu tamaşa ilə bağlı məlumat əldə etmək istəyirəm. Ona görə də mən tamaşanın quruluşçu rejissoru Səidə xanımın yanına gedirəm. Səidə xanım, xoş gəldiniz sizi. Səidə xanım, istəməzdim tamaşanı bölüm. Qısaca bir məlumat istəyərdim öyrənmək sizdən. Yeni tamaşamızın məşqlərinə başlamışıq. Bu, Alman xalq nağılıdır. Ağca və Yeddi Cırtdan. Ümid edirəm ki, gələn aya premyeramız olacaq. İnşallah. Belə maraqlı bir tamaşa olmalıdır. Uşaqların çox xoşuna gələcəyindən əminəm. Çox sağ olun. Təşəkkür edirəm. Tez olun. Mən sizin dəyəm qaçın buradan. Qaçdıq. Qaçdıq. Qaçdıq.
İndi yerində var gəlir. O tərəfə gedir, bu tərəfə gedir. Biz bugün Barış'la kukla teatrına geldik. Bura bizim çok hoşumuza geldi. Düzdü Barış? Ha. Hoşuna geldi? Ha. Ha, bura çok geçenkti. Ümit edirəm ki Barış, senin kimi bütün dostlarının da hoşuna gelecek. Bence bura gelin. Ama biz gitmeliyik. Çünkü biz gelen defede başka bir mekan axtarıb tapmalıyız. Ay sağ ol. İndi dostlarımızla sağ olaşaq. Sağ olun. Uşağın orqanları ana bətnində formalaşmağa başlayır. Yaş artdıqca da böyüyür. Orqanlar uşağın hərəkətlərinə görə, yeməyinə görə formasını dəyişir. Hətta bəzən sağlamlıqda problemlər yaradır. Adi səslər belə insan sağlamlığına təsir edir. Məsələn, beynində. Uşaqda isə psixologiyasını təsir edir. Bəs nə etmək lazımdır ki, uşaq sağlam orqanlarla böyüsün? Özümüz və ətrafımız uşaqla necə davranmalıyıq ki, uşağın psixologiyası düzgün inkişaf eləsin? Bu suallara təbii ki, peşəkar həkimlərimiz cavab verə biləcək. Arzu adı Gözəlova. O, sadəcə özünü psixoloq yox, bütün uşaqların anası, bütün anaların isə dostu hesab edir. Onunla bugünkü söhbətimiz hər bir valideyn üçün maraqlı olacaq. Salam Arzu xanım, hər vaxtınız xeyirli olsun. Bugünkü mövzumuz bizim diqqət əksikliyidir uşaqlarda və hiperaktivliyin pozuntusu. Əgər sizin ailənizdə bu problemlər varsa, onu da diqqətlə bizim bugünkü söhbətimizə qulaq asın. Çünki Arzu xanım çox dəyərli məsləhətlər verəcək. Ümumiyyətlə, diqqət deyəndə yəni bizim psixi fəaliyyətimizin bir obyekt üzərinə yönəlməsi və orada mərkəzləşməsi nəzərdə tutulur. Amma diqqət əksikliyi olan uşaqlarda bu proses biraz pozulur. Yəni onlar diqqətin bir obyekt üzərinə yönəldir, lakin orada mərkəzləşməsində problem yaşanır. Çox tez dağılır diqqətləri və ona görə də biz buna diqqət əksikliyi deyirik və çox vaxtda hiperaktivlik ondan paralel şəkildə özünü göstərir. Yəni uşaqlar həddindən artıq hərəkətli olur. Uşaqda əgər bu əlamətlər varsa, əvvəldən özünü göstərməyə başlayır. Ona görə valideynlər diqqətli olmalıdırlar. Yəni o demək deyil ki, diqqət əksikliyi olan uşaq mütləq hiperaktiv olmalıdır, yəni çox hərəkətli. Bəzən də passiv uşaq olur, amma diqqət əksikliyi olmuş olur. Yəni burada əsas olan odur ki, çox vaxt diqqət əksikliyi olan uşaqlarda diqqətin çox tez dağılması, həddindən artıq hərəkətli olmaq və impulsivlik. İmpulsivlik də yəni düşünmədən hərəkət etmə, ağlına gələn ilk şeyi demə bu kimi xüsusiyyətlərdir ki, bu əlamətlərlə özünü göstərən neuropsixiatrik pozuntudur diqqət əksikliyi. Çox vaxt bu uşaqlarda unutqanlıq çox olur. Əşyaları tez-tez unudurlar. Məktəbdə əşya unudurlar və yaxud da məktəbə aparacaqları əşyanı unudurlar. Göstərişləri yerinə yetirməkdə çətinlik çəkir. Və yaxud müəllim dərs izah edərkən əvvəlinə qulaq asır, sonra da artıq fikir dağılmağa başlayır. Onları bunu qəsdli şəkildə yox, sadəcə olaraq bu problemlə əlaqəli olaraq bu uşaqlar edir. Bəs niyə bu uşaqlarda bu problemlər yaranır? Yəni burada artıq genetikaya da baxmaq lazımdır. O uşaqlıq vaxtı sosial mühit də buna təsir göstərə bilər. Biz keçən mövzularımızda danışmışdıq. Məsələn, həddindən artıq oyuncaq diqqət əksikliyinə gətirə bilər. Çünki uşaq diqqəti formalaşan zaman bir oyuncaqdan digərinə tez-tez keçir və artıq diqqət uzun müddətli olmur. Müddəti qısalmağa başlayır. Və yaxud da ki, genetikada əgər ata da, ana da diqqət əksikliyi varsa, bu uşağa da ötürülmüş ola bilər. Yəni bir çox nüans var ki, biz burada vurğulaya bilərik. Mən elə başa düşürəm ki, bunu tam şəkildə müalicə etmək olar. Bu əlamətləri azaltmaq, həm də ki, uşağın normal şəkildə gündəlik fəaliyyətinə, normal şəkildə davam etməsinə köməklik etmək olar. Əks təqdirdə, yəni kömək etmədikdə, müdaxilə etmədikdə bir çox fəsadları ola bilər. Yəni məsələn, düşünmədən hərəkət etdiyinə görə və impulsivlik yüksək olduğuna görə bu uşaqlarda mənfi vərdişlərə, pis vərdişlərə daha tez alüdə olurlar. Və yaxud da ki, bu hərəkətlər valideyn
valideyn düzgün qiymətləndirmədikdə valideynlə uşaq arasında münasibət pozulur və uşaq valideynindən almadığı diqqəti kənarda axtarmağa başlayır. Deməli valideyn baxmalıdır bu əlamətlərə. Çox vaxt məktəb vaxtında üzə çıxır ən çox bunlar. Müəllimdən şikayət gəlməyə başlayır ki, uşaq bir yerdə oturmur. Məsələn, çünki bu uşaqlar bir yerdə oturmaqda çətinlik çəkirlər. Ya qələmlə oynayacaqlar, ya ayaqlarını hərəkət elətdirəcəklər, ya parta yoldaşının saçını çəkəcək, ya nəsə bir hərəkət eləməlidir, çünki diqqətin tam yönəldə bilmir müəllimə. Müəllimdən şikayət gəldikdə, uşaq dərsləri yaxşı oxumadıqda artıq valideyn görür ki, digər uşaqlardan fərqlənir, nəsə düzgün getmir. Ondan sonra müraciət edirlər, amma müraciət etmək üçün valideyn diqqət eləməlidir ki, bu əlamətlər varmı və 12 yaşdan əvvəl bu əlamətlər başlamalıdır mütləq. Bir də davamlılıq önəmlidir. Amma ən azı 6 ay bu davamlı şəkildə davam edirsə, bu əlamətlər demək ki, artıq diqqət əksikliyindən şübhələnmək olar və biz müraciət eləməliyik psixiatra. Çünki diaqnoz psixiatr tərəfindən qoyulur. Daha sonra psixoloq da işə qoşulmalıdır. Bəs bu prosesdə ailənin rolu nədən ibarətdir? Valideyn diqqətli olmalıdır. Çünki valideynlərdə çox vaxt belə çaşbaşlıq olur ki, yəni necə olur ki, saatlarla kompüter qarşısında otura bilən uşaq, telefonla məşğul olan uşaq, yəni diqqəti yoxdursa ona da diqqət eləməsin. Bəs necə olur kitaba diqqət edə bilmir? Beynimizdə diqqət mərkəzində iki əsas sistem var. Diqqət edə bilməyimiz üçün. Birinci sistem ondan ibarətdir ki, burada artıq uşaq diqqətini bir obyektə yönəldir. Fokuslanma sistemidir bu. İkinci bir sistem isə artıq bir obyektə yönəltdikdən sonra kənardan olan reaksiyalara, qıcıqlara əhəmiyyət verməmək. Bu artıq göz ardı etmə sistemi və yaxud da ki, tormozlama sistemi də adlandıra bilərik. Əgər düzgün işləyirsə tormozlama sistemimiz, kitab oxuyanda ağlımıza başqa bir şey gələ bilər. Amma biz ona dayan deyə biləcəyik, əhəmiyyət verim. Və yaxud da ki, mən burada kitab oxuyuram, qapı açıldı, diqqət əksikliyi olan uşaq tez başını qaldırıb qapıya tərəf baxacaq. Oradan səs gəldi, səsə tərəf baxacaq. Amma normal diqqət inkişaf eləmiş uşaq isə onlara əhəmiyyət verməyə biləcək. Burada artıq uşaq üçün müxtəlif metodlardan istifadə edə bilərik. Məsələn, birinci metodumuz görməzdən gəlmə metodudur. Bu, həm davranış problemləri üçün keçərlidir, həm də ki, diqqət əksikliyi olan uşaqlarda. Çünki uşaqda nəyin çox olmasını istəyiriksə, diqqətimizi ona yönəltməliyik. Nəyin az olmasını istəyiriksə, olmamasını istəyiriksə, ona diqqət yetirməməliyik. Yəni, uşaq vurub sındırırsa və yaxud gəlib bizim saçımızı yolursa və yaxud dərslərini oxumursa, biz bütün gün bundan danışsaq, hətta axşam atası gələndə, atasına da bunu şikayət kimi eləsək, bunu artırmış oluruq. Yox, əgər biz bunu sanki uşaq tutaq ki, nəyisə sındırdı və yaxud pis hərəkət etdi, sanki bunu etməmiş kimi heç bir reaksiya vermirik, amma yaxşı bir hərəkət edəndə bunu qabartmağa başlayırıq və axşam atası gələndə bunu yaxşı bir şey kimi deyiriksə, uşaq görür ki, mən diqqəti yaxşı şeylərlə çəkirəm. Bu uşaqların həyat tərzini yaxşılaşdırmaq üçün nələr etmək lazımdır? Evdə bir disiplin olmaq, disiplin qurmaq lazımdır. Əgər bunu valideyn evdə bu sistemi qurubsa, disiplin varsa, uşaq bilir ki, səhər oyandı, gedib dişini fırçalamalıdır, sonra yemək yeməlidir və əşyalarını tökəndə özü yığışdırmalıdır. Bu disiplin evdə varsa, artıq uşaq bunun üçün əlavə bir güc sərf etməyəcək. Artıq bilir ki, bu qaydadır və belə olmalıdır. Davranış cədvəlindən istifadə edə bilərik. Yəni, uşağa davranış cədvəli məktəblidirsə, məktəbliyə uyğun davranış cədvəli hazırlayırıq və burada onun dərs oxuma saatını qeyd edirik. Dərs oxuduqda mükafatlandırırıq. Yəni, yaxşını görməklə, yaxşını mükafatlandırmaqla artıq möhkəmləndiririk uşaqda bu yaxşı xüsusiyyətləri. Beləliklə, negativ hərəkətləri geridə qalır, müsbət hərəkətlər isə artmağa başlayır. Və digər əsas məsələ də valideynin uşağa vaxt ayırmasıdır. Buna xüsusi vaxt deyilir. Və evdə iki uşaq varsa, hər bir uşağa ayrı-ayrı xüsusi vaxt ayrılmalıdır. Və ana-ata ayrı-ayrılıqda uşaqdan vaxt keçirməlidir. Yəni, bu xüsusi vaxt artıq uşağın lazım olan diqqəti almasına köməkli edir deyə davranış pozuntularını və diqqət əksikliyinin nəticəsində yaranan digər mənfi negativ hərəkətlərin azalmasına gətirib çıxaracaqdır. Dediyim kimi, bəzən fasilədən də istifadə edə bilərlər. Uşağa diqqət əksikliyi varsa, 45 dəqiqə gözləmək ki, uşaq otursun, dayanmadan dərs oxusun, bu düzgün olmaz. Çünki onun diqqəti buna imkan verməyəcək. Ona görə biz fasilə metodundan istifadə edirik. Uşaq tutaq ki, 10 dəqiqə dərs oxuyur, 5 dəqiqə fasilə veririk. Yenidən 10 dəqiqə dərs, 5 dəqiqə
fasilə və bunu getdikcə artıra bilərik. Mən valideynə ən əsas və düşünürəm ki, hər bir valideynin o oxusun, mənim uşağım oxusun, o problem təbii ki var. Ona görə də xahiş edirəm bax Arzu xanımın məsləhətlərinə qulaq asın. Mən də öz üzərimə götürəcəm sizin məsləhətlərinizi. Təşəkkür edirəm. Düşünürəm ki, valideynlər də bəhrələndi bu gündən. Çox sağ olun. Final çayı 30 ildir ki həyatımızdadır. Öz keyfiyyətini qorumaqla yanaşı, həm də bir klassikaya çevrilib. Final çayları Azərbaycanımızın bütün bölgələrində sevilir və içilir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də, final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruyur. Süfrələrə dad qatır. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olur. Final çay, öz dolğun bergamot əsri və dadı ilə seçilən Ultra Earl Grey çeşidini təqdim edir. Final çay, o bir klassikadır. Dünyanın ən uzun çayı Nil. Ən hündür dağı Himalay. Ən hündür şəlaləsi Niagara. Ən dərin gölü Baykal gölüdür. Nə gözəldir ənləri bilmək. Sonra... Azərbaycan ən uzun çayı Kür, ən hündür şəlaləsi Mucuq, ən hündür dağı Bazar düzüdür. Bunları bəlkə də bilirsiniz. Çətin olan bilinməyənləri axtarıb tapmaqdır. Bu işi də sevimli aparıcımız Leyla Mustafayev eləyir. O ölkəmizin ən uzun ömürlü, ən hündür, ən güclü, ən qısa boylu adamını bir sözlə bütün əlləri araşdırıb, bizə təqdim edir. Bugün də bizim gözəl aparıcımız Leylanı və onun şirin qızını yaxından tanıyacaq. Qonaqlarımız artıq gəlib, xoş gəliblər. Gəlin, Leyla xanım, gəlin. Ay, maşallah, maşallah. Mən elə bilirəm, Leyla, balaca qızım var. Sən demə, böyük qızım var, maşallah. Neçə yaşı var qızının? 16. 16. Deməli, 16 yaşın varsa, məktəbi bitirmək üzərəsən, yox? Aha, bu il bitirəm. Hara, necə? Sonra? Sonra Türkiyə getməyi planlayıram. Aha, orada davam eləmək istəyirsən və peşə? Peşə, ağımda bir-iki dənə yer var, amma tibb istəyirəm. Aha, həkim olmaq istəyirsən, nə gözəl, nə gözəl. Leyla işdən qaydandan sonra bir ana kimi necədir Leyla? Əlinə gəldiyincə ilgilənməyə çalışır. Aha. Amma çox da vaxt ayıra bilmir. Aha. Yenə də gələndə yorğun olur. Mən də istəyirəm ki, indi biz tamaşaçılarla bir yerdə və təbii ki, Selcan başda olmaqla biz Leylanı analıq testinə keçirək. Və birinci sual Selcanın bəyəndiyi yazıcı kimdir? Leyla xanım. Harry Potter'ın müəllifi Rowling. Konkret yazıçını bilmirəm, amma müxtəlif kitabları özüm almışam. Ona özü istəyib, sifariş verib. Dünya ədəbiyyatıdır, amma yazıçının adını bilmirəm. Belə bir şey, fantastik əsər yazıb. Ona film də çəkilib deyəsən. Çəkilib. Adı yadımda deyil. İlk hərfində yaxşı da elə. R. R. Heç bir fikrim yoxdur. Yoxdur, ona görə də bir cavab veririk. Rowling. İkinci sual onda keçəlik lan. Selcanda ən çox nəyi irad tutursan? Telefonla oynamağımı heç xoşlamır. Telefonla çox məşğuldur. Bütün günü haçan baxıram, əyilib telefonda, Selcan dik dur, telefon qoy, qırağa dərs oxu, kitab oxu, dərs oxu. Ümumiyyətlə, bütün valideynlər bundan şikayət edirlər. Əla, düppədüz, bəli, telefon. Uşaq artıq özü də bilir, öz səhvini. Selcanın məktəbdə ingilis dili müəlliminin adı nədir? İngilis dili müəlliməm Günel müəllimədir. Bax, burada el işləyə qaldıq. Daha çox rayonlarda olur, amma özüm məsələn çəkilişlərə gedirik. Bəzən vaxt olmur, valideyn qrupu da tərtib edib. Orada iradlar, orada təkliflər, orada nəsə olanda yazır, qeyd eləyir. Oradan oxuyuram, az çox məlumatım olur. Müəllimlərdən 2-3 nəfərin adını bilirəm, bir sinif rəhbərlərinin. Səhv eləmirəmsə də Günel müəllimədir. Günel müəllimədir, tapdı. Dördüncü sual. Selcan, bəzək əşyalarından ən çox hansını sevir? Boyunbağını daha çox sevirəm. Aksesuarlar nəzərdə tutursunuz? Sən, bəli. Üzüklərə daha çox üstünlük verir məncə. Sırğa da ola bilər, amma boyunbağı. Aha. Və sonuncu sual, Selcanın ən çox sevdiyi gül hansıdır? Ən sevdiyim gül, qızıl gül. Qızıl gül. Bəli. Yox, yox, Selcan, mən etiraf edirəm ki, Leyla səni çox yaxşı tanıyır. Çünki 5 sualdan cəmi birinə cavab verə bilmədi, 4-də cavab verdi. Amma indi isə biz keçək sadə ailəvi suallara. Bax, evə gələndə ümumiyyətlə Selcanla
uşaqlıqdan bəri tərbiyəsində, dərs oxumağında necə kömək edirdin? 9 ilinə qədəm qoyacaq əlinə boğçası bu il. 9 ildir ki, mən Azərbaycan rayonlarında və sərhəddən kənara gedirəm. Selcan artıq 16 yaşı var. 6-7 yaşa qədər çalışırdım, özüm onunla vaxt sərf edim. Yenə də sərf edə bilmir. Çünki biz işləyən adam var, televiziya bizim vaxtımızı alır, səhər bilmir, gün orta bilmir, axşam bilmir. Bu verişə gələndən sonra ümumiyyətlə Selcanla çox maraqlana bilmədim. Daha çox müəllimlərinin üstünlüyü verdim ki, müəllimlər daha çox ona nəzarət eləsinlər dərslərin. Evdə də anam. Belə onun digər problemləri ilə, digər qayğıları ilə məşğul olmuşam, özüm məşğul oluram. Amma dərslərinlə özüm oturum, yan-yana məşğulum. O hövsələ məndə yox. Bəs bağlılıq? Dostluq bağlılığı var mı aranızda? Sirlər bağlılığı var mı? Məsələn, bax, bu problemlər indi baş alır, böyük qızda artıq, onun da öz şəxsi dedikləri ola bilər olsun, yəni hansısa istəkləri ola bilər olsun. Bax, onunla bağlı sənə necə yanaşır? Selcan, bəlkə sənə sual verim. Əlinə gəldiyincə köməklər edir, məsləhətlər edir. Bir yol tapırıq, sonra belə sonlandırırıq. Amma sən anana hər bir şey etibar eləyə bilirsən. Bəli. Dostlarından, məktəbdən, hər bir şeydən danışırsan. Lazım olan şeyləri hə danışır. Lazım olan şeyləri. İnanın bizim aramızda problem odur ki, hər dəfə oturum onun danışım ki, nə oldu, danış, məndən saxlama gizli, mənə denən, narahat olma, mən onların hamısına normal reaksiya verə bilərəm də. Biz nə qədər də desək normal reaksiya verir, içimizdə bir də görsən, yığılır qar ki, necə ola bilər də bu şeylər. Amma ortaq məxrəcə gəlirik. Gəlirsin. İndi hiss edirəm ki, yavaş-yavaş artıq açılmağa başlayır. Aha. Bir ara məndə zaman ayıra bilmirdim. Özündə ki, bilirsiniz də, yenitməli yaş vaxtı uşaqlar özünə qapalır, elə bilirlər ki, böyüklər onları başa düşmür, anlamır. Elə bilirlər ki, artıq böyüyüblər, sən bizi anlamırsan. Bizim aramızda ən çox mübahisələr düşürdü bunun üstündə. Amma indi çox şükür ki, başlamışıq dostlaşmağa. Selcan, bax, sən Leylada bir ana kimi hansı xüsusiyyətini dəyişdirmək istəyirsən? Ola bilsin ki, bəyənmirsən və hansı xüsusiyyətini bəyənirsən? Problemlərimi tez həll etməyə çalışır. Aha. Onu xoşlayıram. Sonra lazım olan sevgini, dəyəri verir. Aha. Bir də ən xoşlamadığım özəlliyi də ki, bilmirəm, saylar yoxsa yox. Çox zarafatlar eləyir. Heç sevmirəm. Niyə, səni belə bilməzdi axı. İnandım. Durduq yerə gərəksiz zarafatlar eləyir. Hə, yəni, dulsuz zarafatlar demək istəyirsiniz. Əslində onun da bir qaynağı var, onun bir səbəbi var. Çalışıram onunla dost olum ki, o yaşıtlar arasında zarafatlar olur. Dirəm, bəlkə o zarafatları eləsəm, deyəcə, ana, mənlə eyni yaşıdır, eyni düşünür, eyni rahat deyə bilər də sözüm. Ya, amma bizim zarafatlarımız Leyla o dövrdə qalıb və bu dövrə bizim zarafatlarımız yedir. Leyla, bax, bir ana kimi qızına qadağalarım var. Qadağalar var. Aha. Nə qadağalar? Qadağalar telefonla ən çox qadağalar olumuz olur. Bizim elə mübahisələrimiz də onun üstündə qurulur ki, Ümumiyyətlə, məsələn, evdən çölə çıxanda və yaxud qonaqlığa gedəndə və yaxud dərsdə qalanda hansısa bir qadağa, məsələn, bax qızım, ora getmə, bunu geyinmə, bunu eləmə, belə bir şeylər varmı? Hələ ki, yox. Mən bildiyimə görə çox əlaçıdır və yaxşı da oxuyur. Yaxşı oxur və özü də dərk eləyir hansı hərəkətlər yaxşı olar, hansı olmaz. Uşaq vaxtından məsləhət ala-ala böyüyürdü ki, bunu eləsəm necə olar, bunu geyinsəm necə olar. Belə bir xüsusiyyət yoxdur ki, mən ona qadağa qoyum onu. Leyla, sən öz verilişində komandanla birlikdə, bilirəm ki, çox məharətli bir komanda var. Heç də bu ana kimi komandasından geri qalmır, çünki mənim də komandam çox məharətlidir. Bilirəm ki, siz qarış-qarış Azərbaycanı dolaşırsınız və ənləri, ölkənin ənlərini seçirsiniz, üzə çıxardırsınız və həqiqətən də bütün Azərbaycanı onları tanıdırsınız. Mən də fikirləşdim ki, bir oyun oynayaq. Oyun nədən ibarətdir? Oyunumuz belədir ki, Selcan, sən mənə kömək eləyəcəksən. Mən Selcana bax, belə bir simvollar göstərəcəm. Selcan sənə həm himcimdən və yaxud sözlə nəsə bir başa salacaq və sən hansı rayona aiddir, o rayon adını deyəcəksən. Başlayaq. Başlayaq. İlk olaraq istəyirəm tamaşaçılara göstərim, sonra da Selcandan davam edeyim. Selcan. Oradakı simvol başlar. Novruz bayramında məşhur olan bir şey. Xonçaya qoyduğumuz. Qoç fındıq. Aha. Rayonlar, hansı rayon? Yəni fındığı mən Qəbələdə çox görmüşəm. Aha. Qozu da Zaqatalada görmüşəm. Niyə deyək? Qoz fındıqdır burada. No, bu cavabı mən düşünürəm ki, qəbul edə bilərəm. Çünki həqiqətən də hər iki rayonda bunlar var. Yetərincə də çoxdur. Bunu yəqin bilirsən. Aha. Yayda yediyimiz bir şey. Gilas. Yox. Qarpuz. Aha. Sabirabad. Düzdür. Hə, düzdür. Bunu bilirsən. Hə. Aha.
Bayağı da özündə dedin ki, hansısa bir iş yoldaşımla hara getmişdik. Mənə yox, iş yoldaşım da var idi. Ora nəyə nəsə məşhurdur? Məşhurdur. Yeməlidir? Yeməlidir. Alma? Yox. Çox məşhur bir yer ayındır və onun həmən o ləzzətlə yediyimiz o çox məşhurdur. Ha, Şəki piti. Ama piti deyil. Şəki məşhurdur pitisi ilə. Sonra? Bamiyəsi ilə, paxlavası ilə. Paxlavası ilə. Davam eləyək. Bunu bilirsən. Aha, bildim. Aha. Deməli, bu yerdə meyvələrin şahı olan hansı meyvə var? Göyçək. Düzdür. Bunu bilirsən. Yox. Xəmirdən hazırlanır. Göyərti və ətli olur. Sən özün rayonlarda da baxmışsan, yemisən. Qutab, Bakı. Düzdür. Bildim deyəsən. Buradakı olan içməli bir şeydir. Həmin şey yanında sitrus meyvələri ilə tanınır. Yox. Lənkəran. Ha? Lənkəran, portağal. Yox. Limon. Yox. Borana. Yox, yox. İçməli bir şeyin adı nədir Lənkəranda? İçməli. Çay, çay, çay. Bəli. Leyla, bilirəm ki, bütün rayonları qarış-qarış gəzmişsən. Bir tək qalıb bizim Qarabağımız. İnşallah ki, orada gedərsən, Şuşaya da gedərsən. İnşallah. Gözəl çəkilişlər eləyəsən. Selcan böyüyü, böyük qız olub. Onun qərarlarına qarışırsan mı? Biz onsuz da bəzi yaş dövrlərini keçmişik də. Görə-görə keçmişik. Çətinlikləri, xoş münasibətlər. Yəni, haradasa bir problem yaşayacağımız dövrləri biz yaşamışıq. Bəzən elə toqquşmalarımız olur Selcanla. Buraxıram öz bildiyini eləsin, öz istədiyini eləsin həmin anda. Amma nəzarətlə gözləyirəm ki, nəzarətdən kənar bir hadisələr olmasın. Sonra görürəm ki, yox, yenə gəlir mən deyənə, özü gəlir razılaşır ki, sən bu məsələdə dizdimsən, sən əslində mən bunu belə eləsəydim, belə olardı. Selcanın istəyim heç nə. Bir dənə dərslərini oxusun, istədiyi universitetə girsin, oxusun, xalqa, millətə yararlı bir övlad olsun. Çox arzu edirəm ki, sənin bu ürəyində olan bir ana arzuların Çin olsun, gerçəkləşsin və inşallah ki, gələn il, yoxsa bu il? Bu ildir. Bu il. Bu il sənin, inşallah. Sənin səsin Türkiyədən, həmən o istədiyin kolejdən gəlsin və sən bizim hələ ölkəmizə dəyərli, zəhmətkeş bir həkim olasan. Və mən çox sağ ol demək istəyirəm sizə ki, gəldiyinizə görə, vaxtınızı bizə ayırdığınıza görə. Amma sağ ol deməmişdən öncə bizim sizə baş sponsorumuzdan hədiyyəmiz var. Gəlsin bizim final çaylarımız. Final çay o bir həqiqətən də klasikadır və ailəvi şəkildə içsəniz çox sevinərəm. Bizi də yad edin, həm final çayını da. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkürlər, çox sağ olun. Siz sağ olun ki, verilişə dəvət elədiniz. Selcanla çoxdan idi ki, biz bir araya gəlmirdik verilişlərdə. Siz bizə gəlin o zaman. İnşallah, gələk tez-tez. İnşallah, təşəkkürlər. Siz sağ olun. Sağ olun. Çox, çox lazımdır. Hər yer virusdur, hər yer bakteriyadır. Hər yer toz, hər yer bakteriya, hər yer virus. Alo, hə mama? Hə, bilirəm, narahat olma. Hələ mən də hər yeri spirtləyirdim. Qoy bir dənə otur... Yox, oturmayım, hə. Təmizləməmişəm hələ. Yaxşı, yaxşı oldu. Hamısını eləyəcəm. Hamısını eləyəcəm. Narahat olma. Uxsuz, o, hər şey almışam. Yaxşı, sağ ol. Danışarıq birazdan. Xalamın gəlini xəstələnib, xalam da bizə gəlmişdi. Düzdür, biz məsafə saxlamışıq, görüşməmişik. Amma baxma da, mən qorxuram. Viruslardan qorxuram. Ona görə də hər yeri spirtləyirəm. Yox, yox, ürəyim rahat olmayacaq. Yaxşısı budur, bütün evi dizinfeksiya edəm. Alo, dostlar, sizinlə sağolaşıram. İndi birazdan buna dizinfeksiya qrupu gələcək. Ona görə də gələn görüşlərə de. Sağ olun. Bəli.